Astara rayonunun Kakolos Ailə Sağlamlıq Mərkəzi və Lənkəran rayon Mamusta Ailə Sağlamlıq Mərkəzinin vəzifəli şəxslərinin qanunsuz əməlləri barədə daxil olmuş müraciət əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Bu barədə APA-ya baş prokurorluqdan məlumat verilib. Bildirilib ki, araşdırma zamanı həmin mərkəzin vəzifəli şəxsləri tərəfindən vətəndaş Könül Ağayevanın guya 2016-cı ildə uşaq dünyaya gətirməsinə dair rəsmi tibbi sənədlərə bilə-bilə yalan məlumatlar daxil edilməsi, bunun əsasında sonuncunun mövcud olmayan həmin uşağa dair qanunsuz olaraq şəhadətnamə və şəxsiyyət vəsiqəsi əldə edilməsi və qeyd olunan saxta sənədlərdən istifadə etməklə məhkəmə qətnaməsi əsasında xeyrinə aliminin tutulmasına nail olmasına əsaslı şübhələr müəyyən edilib. Fakta görə Astara rayon prokurorluğunda Cinayət Məcəlləsinin 313 vəzifə saxtakarlığı və 320.2-ci rəsmi sənədlərin, möhürlərin, ştampların, blankları saxtalaşdırma, qanunsuz hazırlama və istifadə etmə maddələri ilə cinayət işi başlanıb. Hazırda ibtidai istintaq davam etdirilir.